məlum olduğu kimi Xocalıda Azərbaycan bayrağı dalğalandırıldı və elə hadisə yerindən ən son məlumatı eksklüziv olaraq İTV Xəbər üçün məhz hadisə yerindən veririk. Artıq Azərbaycan bayrağı Xocalı havalimanında dalğalanmaqdadır. Kadrlardan da aydın göründüyü kimi ərazi tam şəkildə Azərbaycanın nəzarəti altındadır. Məlumat vermək istədiyim bir məqam var ki, Xocalı havalimanı 1974-cü ildə Azərbaycanın vəsaiti hesabına tikilib istifadəyə verilmişdi və həmin vaxtda havalimanı o zaman əsasən kiçik tutumlu yüngül təyyarələrin qəbulu üçün nəzərdə tutulmuşdu və 1992-ci ildə isə məlum hadisələr nəticəsində yararsız hala düşmüşdü və erməni işğalı dövründə 2012-ci ildən separatçı xunta rejimi havalimanını yenidən təmir edib istifadəyə verməyə çalışsa da Azərbaycan dövlətinin bu məsələ ilə bağlı beynəlxalq qurumlara etirazı nəticəsində bura bir təyyarə belə qəbul edilməmişdi. Xüsusən vurğulamaq istədiyim bir məqam daha var ki, Xocalı havalimanının strateji əhəmiyyətini başa düşən ermənilər havalimanını həmin vaxtda zor gücü ilə ələ keçirməyə çalışırdılar. Elə bunun üçün Xankəndidən içərisində 100-ə yaxın erməni döyüşçüsünün olduğu 2 avtobus həmin vaxtda məhz əraziyə gəlir, lakin ermənilər havalimanını mühasirəyə almağa çalışsa da axşam saat 10-a kimi oranı boşaltmaq üçün azərbaycanlılara vaxt vermişdilər. Elə o zaman Xocalı havalimanında növbədə cəmi 30-a yaxın əməkdaş var idi. Havalimanını əldən verməmək üçün də milli qəhrəman Əlif Hacıyev zirək üsul işlədir və o zaman havalimanı binasındakı otaqların birində səs gücləndiricilərin qarşısına keçərək əmir verir ki, filan batalyon filan cəbhəyə, digər batalyonsa digər cəbhəyə keçsin. Ermənilər isə elə başa düşür ki, burada azərbaycanlılardan ibarət böyük bir qüvvə var və nəticədə havalimanını tərk etmək məcburiyyətində qalırlar və milli qəhrəman Əlif Hacıyevin səyi nəticəsində bir çox yüzlərlə azərbaycanlıların həyatı xilas olur. Həmin o havalimanından xəbər veririk ki, 2012-ci ildə ermənilər burada artıq bərpa etmək istəyirdilər uçuşları, lakin Azərbaycan dövlətinin etirazı nəticəsində bu mümkün olmamışdı və o vaxtki prezidentləri Serj Sarkisyan da bildirmişdi ki, İrəvandan Xocalıya ilk uçuşu məhz özü reallaşdıracaq, lakin bu da mümkün olmamışdı və gördüyünüz kimi artıq Azərbaycanın tam nəzarəti altında olan Xocalı havalimanında Azərbaycanın üç rəngli bayrağı dalğalandırılır. Xüsusən vurgulamaq istədiyim bir məqam da ondan ibarətdir ki, Azərbaycan Silahlı Qüvvələrinin 19 sentyabr 2023-cü il antiterror əməliyyatları nəticəsində havalimanı bütün şəhərlə birlikdə Azərbaycanın nəzarətinə keçmişdi və 12 iyun 2024-cü ildə Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rus sülh məramlı kontingentinin çıxarılması prosesi başa çatmış və aeroportda Azərbaycan bayrağı qaldırılmışdı. Bəli, Xocalı havalimanından ən son görüntüləri təqdim elədik.